Что ты ему даешь? Это не палочка? Hamı da tüstü çıxır. Nəyə görədir? Çünki yarpaqları yandırırlar. Hava yaxşıdır deyə. Quru yarpaqları. Kətdə toy da var deyə oradan. Mahnı səsi də gəlir. Lezginka. Da quşların səsi. Bu mənzərəni çox xoşlayıram da belə uzaqda buludluq gün batanda vəbşə ləzzət eləyir. Gün batmağını çəkəcəydim gündə. Dağın arxasına keçdi. Belə bir meyvə kim görüb? Bunu bizə pay gətiriblər. Amma adını da onlar da bilmirlər. Birinci dəfə də rastlarına çıxıb götürüblər. Belə baxız, moruğa da oxşuyur, tuta da oxşuyur. Mən birinci ilə bildim, çiyələkdi sonra. Görüm, yox, çiyələk oxşamır. Yəni, uzaqdan görəndə də.
Dadı da ki, karılı xurma belə dadı gəlir. Yəni, çox qəribə bir meyvədir. Dişdiyim içində baxız belə bir şeydir.